Taliban hökuməti terrorla mübarizədə Rusiyanın müttəfiqidir. Astanada Şanxay Əməkdaşlıq Təşkilatının samitində jurnalistlər qarşısında çıxış edən Rusiya Prezidenti Vladimir Putin belə bir bəyanat verib. O bildirib ki, Taliban şübhəsiz Əfqanistanın daxilində sabitliyin bərqərar olmasında maraqlıdır və Rusiya dəfələrlə onlardan əməkdaşlıq haqqında, o cümlədən terrorla birgə mübarizə aparmaq niyyətləri haqqında siqnallar alıb. Biz taliblərin Əfqanistanda hakimiyyətə nəzarət etdiyini nəzərə almalıyıq. Bu baxımdan, onlar terrorla mübarizədə bizim müttəfiqlərimizdir. İstənilən hökumət rəhbərlik etdiyi ölkənin sabitliyində maraqlıdır. Əminəm ki, Taliban da Əfqanistanda sabitliyin, sakitliyin hökm sürməsini arzulayır.